Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizə Sabunçu rayonu, Sabunçu qəsəbəsində Nigar Şadlıq Sarayından yuxarıda. Yəni buraları tanıyanlar hamısı bilir ki, burada torpaq çox bahadır. İndi heç demək olar ki, yoxdur. 3 sot torpağın içində yerləşən, yaşayışlı 2 ailə yaşayan bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, gördüyünüz kimi evin qabağı mavisindir. Bura hərə öz dilində bir cür deyil. Həyət içində sanuzel var. Tam 2 ailə yaşayan evdir. Ümumi 4 otaqdan ibarətdir. 2 otaq quxuna birdir, 2 otaq quxuna birdir. Buyurun evimizlə tanış olun. Evimizin qiyməti 87.000 manatdır. 2 oğlu evli olan, gəlin qaynana. Yəni belə məndən çox ailə olur ki, yer mənə bir həyətdə 2 olan evdir ki, yəni ayrı-ayrı xod olsun. Buyurub müraciət edə bilərsiniz. Bu birinci evimizdir. Sonra da ikinci evimizi sizə təqdim edəcəyik. Əzizlərim, bu da bizim ikinci evimizdir. Buyurun, ikinci evimizlə də tanış olun.